qalıb hələ? Yox, az qalıb, elə burdadır. Bu qədər yolu mən nəyə gətirdin? İndi uşaqlar deyir ki, buranın yeməkləri dadlı olur da, hə? Sən də bəyənəcəksən. Boşuna tərifləmirlər ki. Sənla kim gəlir ki, bura o da tərifləsin? Bizim uşaqlar gəlmişdi, axırda. Sən dedim axı bu vaxtı bura gəlməyə, adam çox olur.